Keşif merkezi bu gördüğünüz binanın zirzemesinde yerler. Çok müsibetler bahasına başa gelen keşif merkezi. Rayonumuzda yegane merkez olan bu gençlik merkezi Cəbrayıl rayonunun bir grup gençlerinin gergin emeği sayesinde başa gelmiştir. Bu video zalın afişasıdır. Cəbrayıl gəncləri gördüğünüz kimi beləcə kötük üzərində əyləşərək öz fikirlərini bölüşdürürlər burada. Demək ki, bu gənclik mərkəzinin girəcəyi, yəni Ozan çayxanasıdır. Ozan çayxanası yeni yaradılsa da köhnə dəbinə, yəni dədə-baba qaydasında kötü üzərində oturmaqla çay içirik. Bu gençlik mərkəzi haqqında siz nə deyə bilərsiniz? Nə deyək? Çox gözəl, çox yaraşıqlı, çox cazibədardır. Bəs deyərdinizmi? Cəbrayılda belə... Çox olsun. Amin. Bəli, belə yerlər çox olsun. Çox sağ olun. Amin deyənlərimiz də var. Əl ayağımızı... Yeyənlərimiz də. Yeyənlərimiz də var. Heyf ki, bax onlar var. Əgər Azərbaycanda heylələr olmasaydı, Azərbaycan Respublikalar arasında yeganə respublikalar olmaqla bərabər dünyaya nümunə olardı. Çox sağ olun. Sabah xeyir olsun. İlyas. Siz bizim gençlere ne derdiniz? Ne arzulardınız? Fuat Mehmet, ben bütün Cəbrayıl gençler adından, bütün cemaatimiz adından, sizin bu gördüğünüz iş için size çok sağ ol diye. Sizin gördüğünüz iş, Cəbrayıl'ın geleceği inşaatı için büyük bir adım. Çok sağ ol. Ben bütün Cəbrayıl gençler, bütün Azerbaycan gençler, can sağlığı, geleceğimiz namine, gelecek müsəlmançılığımızın geniş türekli inşaatı namine, her bir gence arz edirəm ki, bak böyle bir alacaksın, böyle bir şərait yarasın. Öz kiçik yemeğiyle, büyük yemeğiyle, kim ne bacar... ...lara birleşip, hem arzuları Cəbrayıl'ın gençlerine, eləcə de Azerbaycanımızın gençlerine arzuları. Tüm müsəlman dünyasına bu arzuları tüm müsəlmanlarımız bir olsun, bütün cənubu, Şimali Azərbaycanımız birləşdin. Gün o gün olsun ki, biz Təbrizdə belə bir günəcə istəyirik. Həmin arzulara mən də bağlandım. Çünki ürəyimdən keçin sözlər sizdir. Çox sağ olun. Çox sağ olun. Sizin hamınıza da mən Gənclik Mərkəzi adından minnətdarlığımı bildirirəm. Ki, çünki siz məni başa düşürsünüz. Deməli, həmfikirik. Deməli, xalqımızda yaxşı mənada, yaxşı günlər arzulayan oğlanlardan bir neçəsi də artır. Çox sağ olun. Sağ olun. Sağ olun.